Hacı Şahin'in yerini tutmağa ən şanslı namizəd Hacı Rəmil kəndir. Tanınmış ilahiyətçi Məşəd Dadaş məscidinin axundu Hacı Şahin Həsənli martın ikisində qəfildən dünyasını dəyişməsindən sonra onun yerini kimin tutacağı barədə müzakirələr başladı. Hacı Şahin Azərbaycan dindarları arasında böyük nüfuzə malik olan ilahiyətçi kimi tanınırdı. O cəmiyyətlə tanışlıq sahibi kimi tanınırdı. Şeyx Məhəbbəbinə aid olmasına rəğmən ölkədə yaşayan bütün müsəlmanlar ona hörmət və rəğbət bəsləyirdi. Azərbaycanlı dindarlar xüsusilə yeniyetmə və gənclərimizin ayrı-ayrı ölkələrin dini qruplaşmalarının təsiri altına düşməməsində Hacı Şahin Həsəndinsiz xidmətləri var idi. İndi əsas məsələ Hacı Şahin Həsəndindən sonra bu boşluğu kimin dolduracağıdır. Hacı Şahin'in yarımçıq qalan bu missiyasını kim davam etdirəcək sualı yerli sabah azda bildirdi ki, cəmiyyətdə Hacı Şahin'in yerinə tutmağa ən şanslı namizəd kimi tanınmış ilahiyatçı Hacı Nuran'ın adı hallanır. Hacı Ramil kimdir? Qeyd edək ki, Azərbaycan cəmiyyəti xüsusilə ölkə dindarları Hacı Ramil tanışlar da internet resurslarında onun haqqında çox az məlumat var. Maraqlı olacağına nəzərə alaraq Hacı Ramil haqqında bəzi məlumatları təqdim edirik. Ramil Vidadədi oğlu Bədəlov 85-ci il fevral ayının 6-sında Bakı şəhərində anadan olub. Ata tərəfi Fatmay, ana tərəfi, tərəfi isə Zıx kəndindəndir. Darul Hikmət və Elm tədris mərkəzində İslamşünaslıq dərsi verir. Hacı Ramil uzun müddətdir ki, dini maarifçiliklə məşğuldur. O, şəxsi YouTube kanalında dini mövzuda hazırladığı verlişlərdə tamaşaçıların qonağı olur. İlahiyatçı sosial şəbəkələrdə də geniş auditoriyaya malikdir. Onun Facebook Azərbaycan segmentində 99 min, Instagramda 261 min, YouTube-da isə 217 min izləyicisi vardır. Bey dedik ki, Hacı Ramil Bədəlov bir müddət Bakının Yeni Günəşli kəsəbəsində yerləşən Fatime Zəhra məscidinin axundudur. O 2017-ci ilin aprelində qeyri-müəyyən səbəbdən tutduğu vəzifədən könüllü imtina edib. Hacı Ramil ailəlidir. Bir oğlu, bir qızı var.